Hər vaxtınız xeyir olsun. Instagram səhifəmdə paylaşdığım bu sualın izahını verəcəm. Sualımız belədir ki: Qızdırıcı, dondurucu, soyuducu sözləri hansı nitiklərdir? Verilən cavabların çoxunda bu sözlərin üçündə isim hesab etmişisiz. Ana, qızdırıcı və dondurucu sözləri isim deyil, sifətdir. Nəyə görə sifətdir? Gəlin onu aydınlıq gətirək. Çünki Qızdırıcı deyə hər hansı bir əşyamız yoxdur. Yəni hər hansı bir əşyanın adı qızdırıcı deyil. Qızdırıcı sözü əşyanın əlamətidir. Buna görə də sifətdir. Bəzən deyirlər ki, müəllim, qızdırıcı deyə bir əşyamız var da, plitə qızdırıcı deyilir. Əllərimiz qızdır, isidir. Ona görə də qızdırıcı deyirik. Xeyr, Azərbaycan dilində qızdırıcı deyə hər hansı bir əşya yoxdur. Qızdırıcı sözü daha çox isimləşdiyi üçün məsələn qızdırıcımı gətir. Buna görə isimlə qarışdırılır. Yenə yəni səf salınır. Amma dilimizdə qızdırıcı deyə hər hansı bir əşya olmadığu üçün qızdırıcı sözü sifətdir. Daha çox isimləşdiyi üçün siz onu isim hesab edə bilmərsiz. Çünki isimləşmə və sifətləşmə riksil şəkilçi vasitəsi ilə yaranmadığı üçün isimləşmə sifətləşmə lit hissəsini dəyişmir. Qızdırıcı cihaz, nizə cihaz Gördüyünüz kimi, qızdırıcı sözü sifətdir. Ecə də dondurucu sözü, dondurucu sözü sifətdir. Amma soyuducu deyə hər hansı bir əşyamız var, hər hansı bir əşyamız varsa, deməli soyuducu sözü nədir? İsimdir. Düzgün cavab: qızdırıcı və dondurucu sözləri sifət, soyuducu sözü isə isim.